Dünən bir qrup Bakı sakini əlləri hər yerdən üzüləndən sonra Prezident Administrasiyasının qarşısına gedib şikayətlərini bildiriblər. Kanal 13-ün əməkdaşları da sözə gedən ünvanda olub sakinlərin problemləri ilə maraqlanıblar. Məlum olub ki, 20 ildir avtovağzal yaxınlığındakı Matadrom ərazisində yaşayan əhalini yeni metro stansiyası tikilməsi səbəbilə evlərindən köçürürlər. Əslində, sakinlər evlərindən köçürülmələrində problem görmürlər. Ən böyük problem onlara evlərinin kvadratı üçün 500 manatın təklif edilməsidir. Aydındır ki, Azərbaycan reallığında bu pulla onların yeni mənzil alması mümkün deyil. Əlavə edək ki, 20 il eyni ünvanda yaşamalarına baxmayaraq evlərinin sənədləri də yoxdur. Avtovağzalın yanında Matadrom ərazisindən. Hamımız orada mülkümüz var, var orada qaçqınlar, yerlilər, bütün hamının şəxsi mülküdür də ora. 500 manat özünüz bilirsiniz ki, bu saat Azərbaycanda vəbcə manatın dəyəri ölür. Ona biz gedib heç nə elə bilmərik. Biz də cəmaat, biz də prosto gəlmişik bura, xahiş eləyək ki, 1500-dən necə ki deyib əvvəldən hər bir kvadrata pul verməkdən. Elə də biz üçün. Versin, biz də gedib özümüz üçün yerləşib, özümüz üçün mülkü alıb məskunlaşa bilərik. Hamının balaları var, hamının hər bir kəsin evdə neçə nəfərlə uşağı, ailəsi, gəlini, balaca o kvadrat olan var, vəbşi 30 min, 20 min pul düşür. Ona gedib nə ala bilər cəmaat? 20 ildir yaşayırıq, qaz puludur, işıq puludur, nə lazımdır, hamını da cəmaat ödüyür. 500 manat ona görə vermirlər ki, evlərin sənədləri yoxdur. Diyorsun, necə? Hə, elə deyirlər, amma fikirləşmir ki, Azərbaycanda 90% evlərin sənəti yoxdur. Ona görə bütün milləti çolatmalı deyir ki, Cavanşir müəllimin orada nümayəndələri gəlib ki, 500 manatdan yuxarı ola bilməz. Ona da heç bir kəs evindən çıxmayacaq, bütün hamı da yığışır uşaqlı, böyüklü evinin altına. Uçurur gəlsin, uçursun. Başqa bizim heç bir şey yolumuz yoxdur. Burada, siz buraya gəlməkdə məqsədiniz nə idi? Prezidentimizdən kömək istəyirik. Bizim şikayətimizə heç kəs baxmadı. Biz də hörmətli prezidentimizdən kömək istəməyə gəlmişik. Ancaq əlacımız qaldı ki, prezidentimiz həll eləsin bu işi. Yəni, rayon çərçivəsində məsələ həll olunmadı. Yox, yox, baxan olmadı. Üstə gələk hədə qorxu gəlirlər ki, 500. Heç sonra qalsa, heç onu da verməyəcəyik və səlam. Depo, metronun deposu. Altından gedib, birləşir dəmir yola. O vaxtı 9 ay bundan qabaq gəldilər, ölçdülər, pişdilər. Dedilər ki, evləriniz depoya düşəcək, plana düşəcək. Plana düşürsə, sizin dedi kommunasiyasınızı verəcək. Amma kimlə soruşduq ki, nə verəcəklər, nədir? Onu bizə indiyə kimi heç nə oldu. O yer altı ilə çəkdilər, gəldilər düz yola çıxana kimi, bu metroya birləşənə kimi, axırıncı mənim evimdir. Mənim evim part-part oldu, bu üç dənə qonşu da. Part-part oldu, töküldü yerə, dedilər ki, çıxın, sizə də 400 manat kvartira haqqı veririk, bir ay çıxın, gedin. Hə, çıxdı, bu da iki aydır. Və sonra bizim axırımız nə olacaq? Qış gəlir qabaqdan. Ondan sonra dedilər ki, xəbər gəldi ki, bizə 500 manatdan sizə şey ayrılıbdır. Mən 20 ildir orada, 20 ildir, 3 uşaq həmi saxlayıb oxutmuşam, həmi işləyib əl qavarımdan ev tikmişəm özümə. Amma dağıdıb qoyub çöldə, deyir ki, bəlkə vurar, gedin, gedin, hara gedirsiniz, gedin, heç o 500 manata da vermərik. Mənim də evim bu metro nə əlaqədar, plana düşür. Mən də bu deyilən etirazlarla şərikəm. Bildirmək istəyirəm ki, 500 manata mən gedib heç nə ala bilməyəcəm. Çünki mən həyat evində yaşamışam. 5 sot torpağım var, evim var, 2 oğlum var. Səhər mən onları 3-cü kursda oxuyur. Mən onu evləndirəcəm, mən onu hara gətirəcəm. Mənim yoldaşım da 2-ci qrup Qarabağ əllidir. Bu düzgün deyil axı. Xahiş edirik ki, dövlət başçısı bu işlə şəxsən özü məşğul olsun, bizə də kömək eləsin. Biz ancaq kömək ondan istəyirik, başqa heç kimdən. Prezident administrasiyasına şikayət edən sakinləri adiyyatı üzrə qəbul ediblər. Nə dedilər? Yuxarı məruzə verdi, Əli Orucovun qəbulunda olduq. Yuxarı məlumat verib, dedi ki, gözdən sizə bir xəbər verək. İndi gözləyir. Onlar da pərçidir.